COVID-19 pandemiyasının yayılması və əhalinin sağlamlığının qorunması məqsədilə Nazirlər Kabineti yanında operativ qərargahın tətbiq etdiyi karantin rejiminin tələblərini kobud surətdə pozduğuna görə Yeni Azərbaycan Partiyasının icra katibinin muavini Siyavuş Novruzova töhməti elan edilib. Yeni Azərbaycan Partiyası partiyanın bütün üzvlərini tətbiq edilən zəruri karantin rejiminin əməl etməyə və əhalinin sağlamlığına təhlükə yaradan əməllərə yol verməməyə çağırır.